Quba rayon icra hakimiyyəti başçının səlahiyyətlərini müvəqqəti icra edən, başçının birinci müavini Tariyev İbrahimov, Susay kənd inzibati ərazi dairəsi üzrə vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda Dövlət Təhlükəsizlik Xidmətinin Quba rayon şöbəsinin rəisi, rayon polis şöbəsinin rəis müavini, rayon icra hakimiyyəti yanında ictimai şuranın sədri, rayonun bütün idarə, müəssisə və təşkilatların rəhbərləri iştirak ediblər. Musay kentinden de ayrılmak, gerek sahipsi meselesi. Evet, evet. Buradan bir şekilde var şehrimizin vurdu, adam takdir. Bizim kentinde şehirler var. Birini şehrin karşı şehirler bir kentin yöneteğinde mümkünse ya. Birinci Karabağ Mahallesi kendi iki şehit olur. Evet. Gerek kendi. Evet. Rahine de birinci şehir orada geldi. Nümayende belediye ekibi de tavsiye gelin ayın 15'ine yani kadar. Gelin ayın 15'i. Vatandaşlar şehitlerimize, onların kabağında biz ömür boyu vicdan borcumuz. Borcumuz var. Şekilden vurmada da problem değil. Yani İqbal Mehmet'le, Murad Mehmet'le Ağustos'un 15'ine o meseleyi halledeyim, benim Mehmet'le. Səyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə adiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Vilayət Əkbər Elçin Əsəd Qafqaz TV üçün.